evdəki. Bəs niyə oyun oynayırdın? Çox sevdiyimdən. Elə şey olur. Olur. Bir vaxtlar Pərviz mənə oyun oynadı. Mən onu sevdiyim vaxtlar, o mənə çox pis oyun oynadı. Həla. Sən də onu sevməyə davam elədin. Mən onu çox sevirəm. Hər ayrı qaldığımız gün daha çox sevdim. Oyun bitti, Bəhruz. Mən ondan hirsimi aldım. Amma sevgimi ala bilmədim. Şş, danışma. Niyə? Nə işitmək istəyirsən? Səni sevirəm sözünü. Dedim axı, danışma. Yaxşı. Yaxşı, danışma. Susurum. Amma nə olar, sən başa düş də. Başa düş. Nə olar? Bir vaxtlar sən də qarşılıqsız sevdiyinə görə məni indi ən yaxşı sən başa düşərsən. Başa düşməyəcəm, Bəhruz. Mən səni başa düşməyəcəm. Düşməyəcəm. Qarşılıqsız sevgi olmur. Mən bunu başa düşənə qədər öz anamı itirdim. İtirdim. Sənə məsləhətim. Sən də kimisi itirməmiş. Məni itir də nə olar? Məni itir. İtir məni. Bir ağsaqqal kimi məsləhət görürəm ki, yəni bu məsələni özünüz oturun, ağıl başlan, sakit başlan, həll edin. Vallahi isti başla heç olmaz idi, isti başla. Kəs səsvi də. Sən səs kəsvi. Bunu sən kim dedi? Nə fərqi var kim deyib? Əsas siz deməmişsiniz. Ulduz. Bax, Ulduz, mən nişanlıyam. Sən özün yaxşı bilirsən ki, mən Murad necə sevirəm. Eləncəmə qalsa, bir vaxtlar Pərviz də ölürdü Banunun dərdindən. Elə Tural da ölürdü Banunun dərdindən. Amma nə tərsə oldusa belə, Tural arsız-arsız saqqaldı, Banu öldü. Burada nəsə gen söhbət var, başa düşsən, gen. Genəl mə.
İnci, mənim sənə şübhəm yoxdur. Onda ulduz belə çıxır ki, sən mənim sevgimə şübhəm var, ha? Yox, adam üstündə Allah var, haqsız yerə deməz bunu, düzdür, baba. Kəs də səsvi küçük. Sənsə, küçü nədə? Mənim dedəm itdi, hə? Dedəmə deyirsən, hə? Bugün mənim dedəmi soyan, sabah sənin dedəmi döyər. Belə görəm ki, sən də dedə qədir bilən diyorsan, ha? Kəs də, kəs! Qorxma. Qorxma, çıx ol, çıx. Mənim sənə sevgi və də şübhəm yoxdur. Bəs onda məsələ nədir? Bax. Məni yalanıma görə bağışlamırdın, düzdür? Amma özünü inədin. İncini sevdiyini gizlətdin məndən. Niyə də? Ulduz, bax. Sən Muradla nikahda olanda bunu məndən gizlədirdin. Amma mənlə danışırdın, düzdür? Amma bunu məndən gizlətdin. Amma İnci söhbəti qutarmışdı, mən səni tanıdım. Başa düşdün? Başa düşdün sən bunu? Özüm fikirləş ki, bu mövzunu Murad da bilir, da. Yəni... Əgər artıq əksiyin nəsə olsa, səncə Murad ölübün evdən qovulmazdı. Yox, qovulmaz. Niyə qovsun? Niyə qovsun? Hər şeyi nüsrət elədi. Bu adamı tutdurar, bu. O dedi. Demək, bıçaq qal sən başvada olur, bə? Az sən nətər can atsan, az sən nətər ifritəsən, nətər şişəl atsan üstünə. Nə qardaşın arasından girsən, bax, iki qardaşın arasından niyə girsən? Bilmirsən, ət dırnaqdan ayrılmır. Bu, it motaldan deyil, ət çəkir, motal itdən ət çəkmir. Motal. Qızlarsız göz üzüyüm, ha? Niyə fokus görürsən sən burada? Birazdan burada şiddət olacaq. Nə deyər şiddət? Nətər? Ürək zəif olanlar baxmasın. Mən vallahi ürəyim zərdir, qızlar qat, mən vallahi ürəyim zərdir, mən vallahi ürəyim zərdir, mən. Qudurursan sən? Mən... Qudurursan sən? Qudurursan sən? Yaxşı, onda gözdə gəlirəm. Gəl. Yaxşı da, Murad. Yaxşı. Onda sabah görüşərik. Dincəlsən. Dərsdə. Nəysə. Yaxşı onda. Sağ ol. Belə eləmə, nə olar? Nə eləməyim istəyirsən? Səni qucaqlamağımı istəyirsən? Mən səni qucaqlaya bilmirəm. Mən sənin səhvini qucaqlaya bilmirəm. Səhv eləyən mənəm. Ona səhv demə, nə olar? Aramızda ən səhvsiz odur. Əfsanə, sənin elədiklərindən xəbərim var. Ələn bir üzümə durub deyirsən ki, ən səhvsiz odur. Mən sən sərbəst bıraxdım. Necə istədin, geydin, ara istədin, getdin. Mən dedim ki, sən bu rahatlıqdan istifadə eləmərsən. İstifadə eləmədim. Ona görə Turanla qoşulub qaçdın. Sonra da Zibil Ceyhunla hoqqa çıxardın. Hə? Əfsanə, ailə qurmaq qoşulub qaçmaq deməkdir. Ailə
Oqqa çıxarmaq deyil. Qızım, mən indi heç kimin yüzünə baxa bilmirəm. Küçüyə çıxanda elə bilirəm, arxamıza min dənə söz deyirlər. Qızım, mən sənin üçün elə axtı olmadım axı. Sən niyə mən başımı aşağı saldın? Sən mənim qanımlığım deyilsən, sən ananın... Yox, yox, yox. Çəkmə də o qadınlarını, çəkmə. Mən sənin qızınam. Qızım, mən səni ata bilmədim. Qorxdum ki, atsam səni dərin quyuya düşərsən, ondan da pis yola gedərsən. Onda mən bağışla. Bağışla sözün demə. Bağışlamaq o qədər daxsan məsələ deyil. Bundan sonra sən heç vaxt başımı aşağı salmayacağım. Bax, görərsən. Qızım, onsuz da mənim başımı aşağı saldın. Heç olmasa sənin başın yuxarı olsun deyənə, Cireyhuna ərə getməlisən. Ata... Mütləq, mən sözümü dedim. Sən Cireyhuna ərə getməlisən. Deyirdim. Hə də, mən də qardaşımın sözlərinə əməl eləyirəm. Deyirəm, gəlirəm, həyatımı yaşayıram, həyat davam eləyirəm. Laf yaxşı. Sevindim. Həmişə belə ol. Thank you.
Mən əvvəllər tanıdığım, Banu sevən Tural belə idi səncə? Söz demədim. Banu yox. Amma Banunun ölümünü yadımızdan çıxarmalıyıq. Tutaq ki... Banu... Yaşayabiləcəm mən. Üzə salıb yaşayıram. Mən
Mən səni gözəl başa düşürəm. İtirdiyimiz adamların qorxusu bizim gələcəkdəki ümidlərimizin üstündən xətt çəkir. Amma mən özümə bir şeylə təskinlik verirəm ki, ümid edirəm ki, Van yaxşı yerdədir. Bir daha bu ilə ümid verirəm özümə və bir şeyə əminəm ki, sən, mən, gec ya tez biz mütləq ona qovuşacaq. Hamımız ona qovuşacaq. Bu dünyada heç kim əbədi yaşamır. Nə yaxşı da yaşamır. Mən sənə demirəm ki, get kimsə sev. Kimlə sevilən ya yaşadığın həyatı sev, özünü sev. Verin kızı. Dirəm görmədiyin günlərə şim səni özmürüm. Mən olmasaydım, hardan bilirdim bak bu xoşbəxtliyi nədir? Sən vəbşi danışma gedəm. Sən olmasaydın, vəbşi bu bufetdə nisiyadında dəftər olmazdı. Sən olmasaydın, ümumiyyətlə evdə qalmış qız qalib dəqə çöldə qalmazdı. Nəsə bu evdə qalmışın zaten başını bırak. Sən canım, gəl olmasa biznes planı haqqında danışaq. Sən oxuduğun fakültənin biznes olduğunu dərk elə, sonra danışarsan. Yaxşı, yaxşı da ulduz başla döyü bir işinə söz öyrən. Yoxsa bir beyinsizsən sən. Tak, qoyasın, çat verərsən. Buna baxayım, nəysə. Tak, Tombi, qulaq as, diqqətlə qulaq as. Deməli, qardaş, gecəmi gündüzümə qatmışam, gündüzümü gecəmə qatmışam, ancaq sənə fikirləşmişam. Bax, bu sənə nisə yazdığın əzaflar var, əzaflar yox, bu saf, məsum insanlar. Onların yaxasından canını necə qutara bilərsən, bax, onu fikirləşmişəm. Sən ətər çaqqal adamsan, sənə dərdi bilirəm də mən. Sən sonra deyəcəksin ki, Tombik mənə bir də dönər hazırra. Yiyib qurandan sonra deyəcəksin ki, Tombik mənə o yazdadı isiyə. Sən mən tanıyıram. Başını bırak, onun başını bırak, qutardı. İndi sistem dəyişir, dünya dəyişir. Hər şey yaxşı şeylər tapmışam sənə. Bu, sən geydə qalmışsın, qardaş. Səni ilərə aparmaq üçün qəşən təkliflərim var. Deməli, birinci etap nədir? Birinci... Əsas budur, bu olmalıdır, bu mütləq olmalıdır. Deməli,
ikinci etap. Biz burada nə satırıq? Qida. Qida. Ruhun qidası nədir? Musiqi. Bax, burada musiqi olmalıdır ki, qidaya ehtiyac duyulsun. Başa düşdün? Bu musiqi dünya yaxşı yadıma düşür. Bir dəfə. Bir dəfə. Bu rəhmətli qız qaynının qulağına düşür. Getmişdim restorana. İçəridə millət bax belə, yeməklərdə su belindi. Bir dənə canlı musiqi girdi çaqqal orada. Hamı qulağı asırdı. Hə? Özümə. Bax, bu həyatda mənim bir məqsədim desəm, çıx olmaram mən. Mənim iki məqsədim var. Birincisi, özümdə pul qazanım. İkincisi, sən də pul qazan və mən də sənə baxım, özümdən fəxr edim. Məncə Nüsrətə inanma. Ay qız, bir dəqiqə dayan da. Nüsrətə inanma. Görsən ki, ağlabatan bir şey danışır. Qulaq asayı. Bu müğənni məsələsində təqliyəcək, ardını tapacaq. Tapan tapıb. Budur, sən Tomikə bir dənə iş borcusan, düzdür. Takuşdur, gedirsən, ülünün başını pişirsən, gətirsən onu bura, bax burada oxuyur. Gitarasını da gətirmişəm, özüm bax buradadır. Bu da həyatda üçüncü məqsədim, ülünü adam eləmək. Deyən, birincisi ülvi adamdır. İkincisi, özü oxumaq istəmir. Mən heç nə deyə bilmərəm. Az, bu dəqiqə o sənə elədiyi qələtlərə görə çox peşmandır. Duxsuz atmaz onu, at qaz eləsin. Bir dəqiqə deyəməsən. Ay qız, nə diləşmir sənə ilk? Nə deyir onu elə də? Get, dəfə, tez ol, get. Gedir hansısa, tez ol. Yaraz. Nüsrət. Öz aramızı çaqqalsan, içsən, fırıldaqsan, amma oğulsan. Heç mənim doğma anam doğmanın məni səni qədər istəmir. İnandırım Tomik, etməm, dələm də səni qədər mənə axtarmır, ha. Ona görə bax, biz həyatda bax, belə biri, bax, belə şərik olmaq lazımdır. Hər şey bax, belə yarı-yarı, biz yerdə danışdıq. Bu da hazır ki, deyəsən. Mən belə fikirləşmirəm, yəni mən atam nə deyibsə, sən onu çatdırıram. Valla, mən elə fikirdə deyim. Hey, baby, keep calm. Keep calm, okay? Necə sakit olmayacaq, onu özümü ziblə salınışdan bəs deyəmiş kimi səni də qatdım hər şeyin içinə. Əfsanə, birincisi, sən mən qatmamısan bu məsələyə. Mən özüm qarışdım. İkincisi də ki, no problem. Nikah lazımsa öz aramızda eləyərik. Onsuz da bu məsələlər mənim üçün çox da vacib deyil. Çox sağ ol, Ceyhun. Doğru da mən bilmirəm, sənə necə sağ ol deyim. Çox utanıram. Heyf ki, qızın olur da. Oğlun olsaydı, deyərdim ki, adını Cək qoy. Sonra görüşərik, yaxşı. Alo. Yaxşısan, əfsanə. Yaxşı olmağa çalışıram. Ah, qızım, necəsən? Yaxşam, xanım, əmməs, necəsiz? Çox sağ ol, qızım. Deyirəm, bir daha mən sizin sevimli təbəniz ola bilmədim də. Çox sağ olun, mən də yaxşıyam. Danışdı ki. Fikir verim ona. Sən də ondan çox oturub durma. Gül kimi xasiyyətin var. Yaxşı. Buy. Nə yaxşı saqqalı qırmızan, hə? Sənə qurban olaram. Axşam ardaydın, gec gəldin, görmədim.
Harada idi ki axşam? Yəqin dostları ilə onlarda. Yaxşı. Mən kitabxanaya getməliyəm, birazdan dərsim başlayır. Yaxşı, get. Sağ olun. Mamma səndən heç nə soruşmadı ki? Heç nə. Harada idin ki axşam? Axşam? Səndən gözəl olmasın. Gözəl bir dənə qızla görüşmüşdüm. Neçə ildir bax bu fit işlədir sən? Heç bu qədər müştərin olmuşdu? Beyli, bu sal beydə, bir nəfər meclisində bu salma. Həyatı boyu olmamışdı. Amma sənin o sevgilin var, ha? İstedatdır, istedatdır. Nətər oxudu da burada? İstedatdır, istedatdır. Sevgilin patladı, yaman da patladı. Deşinlə məktul, az. Gözəmirə pul sayıb. Gel! Sevgilin qəşən yoxdur. Başına daş düşün sevgilisin. Kimin sayəsində, qardaş? Bak, kimin sayəsində babat əlin pulla oynayır, hə? Kimin olacaq? Mənim gözəl qardaşım, istedadlı qardaşım Nüsrətin. Ay, stop. Eşindən mi? Yaxşı eşindən. Kimin sayəsində? Deyirəm də, mənim gözəl qardaşım, istedadlı biznesmen qardaşım Nüsrətin. Yox, ey, axır bax sözü eşitmədim. Kimin adı nədir? Ha, Nüsrətin də Nüsrət. Nüsrət. Bax, xoşun gəldi. Bunu belədindən də, bu harası, Qırğın yəmə tələ qabaqda deyib, sən deyib, özmürüm. Sənin dönərləri 10 qəpikdən verəcəm, səni bankrot eləməsim, ha. Bu yana boyu, əzbə, qoy bura, mən özüm şey deyirəm. Say, hamısı buradadır. Bir yana bir cibirləsə qoymuşdum. Yox. Ha? Bir sözün dedəsə, qaranlıq isə bir şey. İstəyirəm bugün Murada sürpriz eləyəm. Çoxdan da görmürəm, çox darıxmışam. Maraqlıdır. Niyə nəmək istəyirsən ki? Bilmirəm ki. Hələ fikirləşirəm. Bir keçə şeylərdən bu bizim tural deyil. Bu bizim tural deyil. Aa, amma turala necə də oxşayır ya, elə bir turaldı. Bir də mənə zarafat eləmə yaxşı. Yaxşı gözəllik. Bundan sonra zarafat eləyəndə ərzə yazacaq. Yazıb sizdən xahiş eləyirəm ki, mənim zarafatımı qəbul eləyəsiniz. Tural sevgilisi var. Tural'ın sevgilisi var. O diyor ne? Ben diyorsanız Tural'dır. Diyorum da Tural'dır da. Diyor ne? Bu Tural'sa ben o kız kim da? Bu sualın cevabı bizde yok. Tural'dadır. Şimdi soruşuram o kız. Sakin. Sabır. Daha böyle mi olmaz? Yaxşı uşaqlar, davam eləyək. Murad! Gəl, az! Burada axsaqal var, ayıbdır. Bu, sevən var, sevməyən var. Bambıllıq əlimə, otur aşağı! Yenə ağır olacaq, bax, məlim.
Xanım, xoş gəlmisiniz. Sağ olun. Necəsiz? Sağ olun. Üzürlü sayın, narahat elədim. Buradan keçirdim, dedim, uşaqlarla salamlaşım. Buyurun. Uşaqlarla yoxsa İnci ilə? Üzürlü sayın. Buyurun, buyurun mənim. İnci ilə. Bax, belə öl, pərp ol, biyabro, rüsvay ol. Sakin. Yaxşı, davam eləyək. İndi kim gəlib təqdim eləyə bilər? Salam qızda. Siz də Banunu görməyə gəlmişsiniz? Biz, hə. Amma sən niyə gəlmişsən? Necə niyə gəlmişəm? Səhər başqasına gül, axşam da Banuya gül gətirərsən də sən. Bilirsən nə var? Sən Banuya layiq deyilsən. Çıx, cəhənnəm ol, get burdan. Sənə bir sual verəcəm. Bir cavab ver. Amma kişi kimi. Sən Aysun sevirsən? Soruşdu mən. Nəsə, telefonumuz artıq soruşu sonra danışarıq, yaxşı. Aldı, bay-bay. Sürprizimi çox beğenirdi. Murat.
mən də səninlə danışmaq istəyirdim. Onda qulaq as. Məsələni həll eləmək lazımdır. Mütləq. Get, atana anana de, bizə elçi gəlsin.